Amerikada yaxşı oxumaq nə deməkdir? Və həqiqətən istedadlı olan uşaqları burada akademik həyatda nələr gözləyir? Kənan Həsənəliyev 15 yaşındadır. 12 illik tam orta təhsili 10 ildə tamamlayıb. Riyaziyyat üzrə müxtəlif yarışmalara qatılıb. Şimali Karolina ştatı üzrə keçirilən riyaziyyat olimpiadalarında 6-cı və 7-ci siniflərdə birincilik qazanıb. University of North Carolina Chapel Hill kampüsündə 2 il bakalavr oxuyub. PhD üzrə dərs aldığı universitetdə təhsilini tamamlasa, 18 yaşında PhD dərəcəsi alacaq. Amma çox arzuladığı Stanford Universitetinə başvurub, akademik dərəcələri və təhsili çox yaxşı olduğu üçün Stanford Kənana təhsilinə orada davam etməsi üçün dəvət yollayıb. Biz oradaykən Duke Universitetində keçirilən riyaziyyat yarışmasında ilk beşliyə daxil oldu. Ən sevdiyi sahə proqramlaşdırmadır. 10 yaşındaykən hazırladığı riyaziyyat oyunu MathStop adlı App Store-da satışda olub. Müsahibimiz isə Kənanın atası, University of North Carolina'nın İqtisadiyyat və Statistika üzrə yardımcı doçenti Orxan Həsənəliyevdir. Duke Universitetindən salamlar. Şimali Karolinanın və Amerikanın ən prestijli universitetlərindən birindən. Mən Orxan Həsənəliyev. Burdakı dəhşi universitetlərdə dərs demişəm. Burada təhsil heç də ucuz deyil. Ümumiyyətlə, universitetlərin çoxu doktoranturada oxuyanlara kömək eləyir. Həqiqətən ucuz deyil. Magistratura daha çox pul mənbəyi olduğuna görə biraz girmək daha da asandır. Əgər siz master diplomu almaq istəyirsinizsə, bundan ötürü ortalama 100 min dolları gözdən çıxarmalısınız. Xarici tələbələrə çox da skalaşıb çıxmır, rəqabət çoxdur, həqiqətən çoxdur. Bu və daha ətraflı Amerika gündəliyində. North Carolina'nın ən böyük və tanınmış universitetlərindən biridir. 1924-cü ildə James Duke tərəfindən təsis edilib. Azərbaycanda bu universitet ən çox danışılan və gündəmdə olan təhsil məkanlarından biridir. Niyə? Ona görə ki, nəhayət ki, ilk dəfə olaraq Amerika universitetlərindən məzun olmuş bir nəfər Azərbaycanda çox önəmli bir posta təyin edildi. Söhbət Prezident Administrasiyasının yeni rəhbəri Samir Nuriyevdən gedir ki, o da Duke məzunudur. Şimali Karolinada hər ştatda olduğu kimi həm yaxşı çox universitet, yaxşı olan universitetlər var. Gördüyünüz kimi burdakı Duke universitetini özəl universitetlər, Amerikanın yaxşı universitetlərindən biridir. Bir də ki, ən böyük olan sistem vardı burada, UNC Şimali Karolina Universitet sistemidir. O sistemin içində də 16 dənə universitet vardı, dəyiş-dəyiş yerdir. Biri Chapel Hill-dədir, ən məşhurlarından biri. Biri Raleigh-dədir, State Universitetidir. Sonra Greensboro-da var, orada məsələn Greensboro-da bizim Azərbaycanın bir müəllim də vardı, Ali Əsgərov. Bir də bildiyim universitet dərs deyən müəllim odur, Ali Əsgərovdur. Belə 16 dəyiş yerdə universiteti var. O universitetlərin içindən də Chapel Hill-dəki State Universitet, Flagship deyilər də, Flagship Universitetdir. Bunlar elm araşdırma da çox var, həm universitetin tələbə sayısı böyükdür, həm müəllim sayısı kadrı çoxdur. Həm də ki, State of the Art Research edirlər, ən modern, müasir təsisləri vardır. Research-ə çox pul ayırırlar. Dünyada, çox tanınmış yerlərdir. Bir də bəzi balaca daha balaca universitetlər olanlar vardı. Özəl universitetlər var. Davidson var yaxında məsələn, Elon vardı. Orada bir il dərs demişəm məsələn. Özəllər təbii ki, bahadır hər də çünki state-dən pul gəlmir onlara. Subsidiyasiya olmurlar da. Möhtəşəm əhval-ruhiyyə var Amerika universitetlərinin hamısında demək olar ki və Duke da o tələbə həyatının qaynadığı, o gözəl mənzərələrin olduğu universitetlərdən biridir, həm də prestijli universitetdir. Birləşmiş Ştatlarda əgər siz bir magistr dərəcəsi almaqdan ötürü orta hesabla 40, 50, 60 min dollara da o təhsili ala bilərsiniz. Amma burada məsləhət görülür ki, onun iki qatı qədər pulu ödəyib Amerikanın prestijli
prestijli universitetindən master dərəcəsi alasınız. Çünki əgər sən prestijli universitetdən master dərəcəsi alırsansa, bu sənin çox prestijli şirkətlərə və karyeraya yollarını açır. Çox universitetlərin magistratura bir növü gəlir mənbəyidir. Ona görə çox da şeylənmirlər. Pul oradan qazanırlar. Bəzi məktəblərdə AIG proqramları vardı. Siz istedadlı proqramlar olur. Dəbi şey yerinə görə, məktəbinə görə fərqli olur. Nə edirlər? Çox aşağı yaşlarda. Deyək ki, riyaziyyatın yaxşıdırsa. Həftənin bəzi günləri həmçü sinif uşaqları ilə yox, səni götürüb başqa uşaqlarla, yaxşı olan uşaqlarla bir sinifdə əlavə dərs keçirlər. Yarışmalar vardı məsələn. Əgər həqiqətən riyaziyyatdan yaxşısansa, o yarışma yoluna girib, klublara, riyaziyyat klubları olur çox məktəbdə. O klublara girib, klubun, məktəbin komandasına girə bilsən, bir nevi yarışmalarla özünə çox öyrənə bilərsən. O klublar, təbii ki, dərsdən kənar, bəzən də dərs vaxtı da elə yığışa bilirlər. Normalda, məsələn, öyrənməyəcəyi, sinifdə öyrənməyəcəyi suallara və ya yanaşmaları, yeni metodları ki, məktəbdə öyrətmirlər, onlarla əlaqəli biraz daha çox dərs öyrənirsən. Çox yaxşı olsan, dərəcə eləsən, məsələn, bəziləri çox belə sambalı, çox prestijis yarışmalar vardır. Onlar da çox yaxşı olsan, universitetlərdə müraciət eləyəndə də bilirlər onları. Məsələn, tutaq ki, MIT-yə müraciət eləyəndə soruşurlar hətta ki, AIM riyaziyyat yarışması vardır, bir neçənci mərhələdir. Çox az adam uşaqlar ancaq o səviyyəyə gəlib çıxa bilir. Soruşurlar ki, məsələn, AIM-dəki skorun nə idi? Məsələn, o yazarsınsa, böyük bir plusdur. Yəni, çox uşaqların arasında seçilmiş olursa. Xüsusi istedadı olan uşaqlar, çox rahatlıqla universitetlərə qəbul ola bilərlər. Amerikan universitetlərində də qəbul elmə prosesinə baxsanız, çox faktorlara baxlar. Bir şeydə çox yaxşı olsan və ya bir-iki şeydə çox-çox yaxşı olsan, həmən dəqiq gözə çarpırsan. Yəni. Ona görə qəbul olmaq da çox rahat olur, scholarship olmaq da çox rahat olur. Məsələn, deyək ki, Stanford merit-based scholarship vermir, merit-based dediyimdə, yəni istedadva görə vermir onu. Amma qəbul eləsə, finansal olaraq vəziyyətini də ödəyəməyəcək şeydərsə, çox var ilə özləri oxudururlar sənə. Bir də merit-based scholarship-lər vardır. Uşağın tələbən yaxşıdırsa, bəzi şeylərdə çox-çox yaxşı işlər görürsə, o scholarship-lərə müraciət edə bilər, burslara çıxma ehtimalı da çoxdur onlar. Burada universitet həyatı fərqlidir. Mən özüm Azərbaycanda yaşamamışam çox. Orta məktəbi qutarandan sonra köçmüşəm Türkiyədə oxumuşam, Türkiyədən sonra bura gəlmişəm. Azərbaycandakı təhsil, ailə təhsil haqqında çox da mənim fikrim yoxdur. Yəni. Azərbaycana ona görə çox qayıtmağa bir, Türkiyə ehtimalı vardı qayıtmağa bəlkə. Amma yenə də adam istəyir buraları görsün, öyrənsin necədir sonra. Bir müddət sonra da çətindir, evlənirsən, uşaq olur. Ailə qurandan sonra olab çətindir.